Prezident İlham Əliyev məcburi köçkünlərin mənzil məişət şəraitinin yaxşılaşdırılmasını sosial siyasətin əsas prioritetlərindən elan edərək bu sahədə geniş miqyaslı tədbirlər həyata keçirib. İndiyədək 10 minlərlə məcburi köçkün ailəsi onlar üçün salınmış qəsəbə və yaşayış komplekslərində ev və ya mənzillə təmin olunub. Birinci vitse-prezident Mehriban Əliyeva bu kateqoriyadan olan vətəndaşlarımıza daim xüsusi diqqət və qayğı göstərir. Onların yaşayış, təhsil, səhiyyə və digər məsələlərlə bağlı problemlərini həll edir. Füzuli rayonu ərazisində müvəqqəti məskunlaşmış 95 məcburi köçkün ailəsi üçün zəruri sosial texniki infrastrukturu olan müasir tipli yeni yaşayış qəsəbəsi salınıb. Tikinti işləri Azərbaycan Respublikasının Dövlət Neft Fondundan 2020-ci ildə ayrılan vəsait hesabına Azərbaycan Respublikası Məcburi Köçkünlərin Sosial İnkişafı Fondunun sifarişi ilə həyata keçirilib və qəsəbənin inşası ötən ilin oktyabr ayında başa çatdırılıb. Çox gözəl otaqlar tikilib, çox gözəl şəraitimiz var, kəndin havası gözəl, suyu gözəl, istədiyimizi tapmışıq da, vətən gözəl şeydir. 100 gün gəzəsən hər yeri öz vətəninə şirin olmaz. 28 ildir biz yol gözləyirdik vətən arzusundan ötürün ki, balalarımız gedib çatar. İndi şükür, balalarımız gəlib öz evində, öz yuvasında, isti ocağında bu bayram günündə şənlik eləyəcək. Bu 28 ildir mən. Burada köçmüşəm, qaşqıçılıq olub bizim üçün. Çox pis vəziyyətdə yaşamışıq, nəvim getmişik. Qaçaq arxada yaşamışıq, 28 il. 4 baş ailə olmuşuq. İndi Allah'a şükür gəlmişik öz elimizə, obamıza, Allah prezidentimizin canına sağ eləsin. Bizə gözəl şərait yaradıb, ev tikib. Min şükür. Çox-çox razıyıq o prezidentimizdən. Füzuli rayonuna məcburi köçkün düşmüşük. Və bu gördüyünüz Qazanlı binada Qazanxanadan məskunlaşmışıq. Biz buradan adan olmuşuq, 3 uşaqda. Yəni rayon görməmişik biz, torpaq görməmişik. Vəhşi düşmənin nəticəsində hər bir torpağımız, qarış torpağımız gedib onların. İndi Allaha min şükürlər olsun ki, cənab prezident başda olmaqla Ali Baş Komandanımız torpaqlarımızın hər bir qarışı bizimdir. Rayonun Əhmədbəyli kəndi ərazisində 17,3 hektar sahədə salınmış qəsəbədəki evlərin 12-si bir otaqlı, 23-i 2 otaqlı, 48-i 3 otaqlı, 12-si 4 otaqlıdır. Qəsəbədə elektrik enerjisi və su təchizatı sistemi yaradılıb, nasosxana tikilib və yanğın söndürmə hidrantları quraşdırılıb, həmçinin 2,9 kilometr yol, 5,2 kilometr qaz xətti çəkilib, 7,3 hektar sahə yaşıllaşdırılıb. Azərbaycan Respublikası Qaçqınların və Məcburi Köçkünlərin İşləri Dövlət Komitəsinin Repatriasiya Departamenti qəsəbədəki evlərin bölgüsündə şəffaflığı və ədalətliliyi təmin etmək üçün püşkatma keçirib. Püşkatmanın nəticəsində müvafiq qaydada məcburi köçkünlərin yeni evlərdə yerləşdirilməsinə başlanılıb. Bundan başqa Bakıda müvəqqəti məskunlaşmış 30 məcburi köçkün ailəsinə onların fərdi müraciətləri əsasında Füzuli rayondakı daimi yaşayış yerlərinə qayıtmaq imkanı yaradılıb. Belə ki, bu ailələrə məxsus olan da 1-ci Qarabağ müharibəsi zamanı dağıntıya məruz qalan evlər Prezident İlham Əliyevin tapşırığına əsasən yenidən tikilib və sahiblərinə verilib. Tikinti işləri ötən il dövlət büdcəsindən komitəyə ayrılmış vəsaitdən əldə edilən qənaət hesabına aparılıb.